Amerikada aparılan tədqiqat nəticəsində məlum olub ki, dünya əhalisinin yarısından çoxu kalsium, dəmir və C və E vitaminləri də daxil olmaqla sağlamlıq üçün vacib olan mikroelementləri kifayət qədər istehlak etmir. Kaliforniya gastroenterologu Saurabh Sethi vücudunuzun daha çox qidalanma ehtiyacı olduğunu göstərən 5 əlaməti sadalayıb. Tez sınan dırnaqlar, göz qapaqlarının səyirməsi, oynaq ağrısı, saçların vaxtından əvvəl ağarması və bədəndə dəri göyərmələri. Dırnaqlar tez qırılırsa, bol protein istehlak etmək vacibdir deyə həkim bildirib. Bədən çəkisinin hər kilogramı üçün norma 0,8 gram protein və ya hər kilogram üçün 0,136 gramdır. Göz qapaqlarının səyirməsi, yəni miokimiya sinir impulslarının ötürülməsi üçün kritik olan maqnezium çatışmazlığını göstərir. Maqnezium əzələ funksiyasında mühüm rol oynayır və əlavələri populyar olsa da, mütəxəssislər ən uyğun olan növünü qəbul etdiyinizə əmin olmaq üçün əvvəlcə həkiminizlə əlaqə saxlamağı məsləhət görür. Oynaq ağrısı, dizlərdə xırıltı, D3 vitamini və ya kalsium çatışmazlığı, saçların vaxtından əvvəl ağarması isə B12 vitamini Vitaminin azlığından xəbər verir deyə həkim vurğulayıb. Bədəndəki göyərmələr bir çox xəstəliklərin simptomu olsa da, əsasən kollagenin əmələ gəlməsindən məhsul olan C vitamini çatışmazlığının və qan laxtalanmasına kömək edən K1 vitamini azlığının göstəricisi ola bilər deyə doktor Sethi fikrini tamamlayıb.